Salam. Bugünkü videoda sizə 3-cü sinif riyaziyyat kitabında səhifə 15-dəki tapşırıqları izahını verəcəyik. Səhifə 15-dəki tapşırıqlar vurma və bölməmərlə bağlı tapşırıqlardır. Həmçinin də 7-yə vurma və bölməyə aid tapşırıqlardır. 1-ci tapşırıqda dəftərlərimizdə 7-yə vurma cədvəlini tərtib etməyimizi istəyir. Artıq bu cədvəli siz özünüz dəftərlərinizdə tərtib edə bilərsiniz deyə biz bu tapşırığı Yazmadan keçirik. İkinci tapşırıqda 7-yə vurmadan istifadə etməklə bölmə əməlindəki rəngli xanaların yerindəki ədədləri tapın. 1 * 7 7 alınırsa, 7-ni 7-yə böldükdə 1 alınar. İkincidə 2 iki * 7 14 edirsə, 14-ü 7-yə böldükdə 2 alınır. Həmçinin kimi 2-yə böldükdə 7 edir, yəni 7-nin 2-yə vurub 14 olduğunu görərik. Keçək digər sütunda. 4*7=28 alınırsa, 28-i 7-yə böldükdə 4 alınar. Həmçinin 28-i 4-ə böldükdə 7 alınar. Digərində isə 6*7=42 alınırsa, 42-ni 6-ya böldükdə 7 olar. İndi isə keçək 3-cü tapşırığa. 3-cü tapşırıqda Vurma əməlinə aid hər misala görə bölmə əməliyyat iki misal yazmamızı istəyir. Yəni vurma ilə bölmənin qarşılıqlı əlaqəsindən istifadə edib misallar yazırıq. Nümunəyə baxsaq, 7 vur 8 56 alınır. 56-nı 7-yə bölsək 8 alarıq, 56-nı 8-ə bölsək 7 alarıq. Buna uyğun indi də biz misallar yazacağıq. 9 vur 7 42 alınır, 63 alınırsa, 63-ü 7-yə böldükdə 9 alarıq. 63-ü 9-a böldükdə 7 alarıq. Biz də vurmaya uyğun 2 bölmə mənaət misal yazdıq. Digərində 10 vur 7 70 alınır. 70-i 7-yə böldükdə 10 alarıq. Həmçinin 70-i 10-a böldükdə 7 alarıq. Bu iki misalımızı da yazmış olduq vurmaya aid. Keçək digərində 6 vur 7 42-dir. 42-ni 6-ya bölsək 7 alırıq. 42-ni 7-yə bölsək 6 alırıq. Tapşırığın ilk 3 misalını biz yazdıq. Digər 3 misalı isə artıq şagirdlər özləri həll etsələr daha doğru, daha yaxşı olar. Keçək 4-cü tapşırığa. Arzu ticarət mərkəzinin foyesindəki akvariumda 9 böyük balıq, bundan 7 dəfə çox xırda balıq saydı. Lakin akvariuma baxan işçi burada iriliyi xırdalı 100 balıq olduğunu söylədi. Arzu neçə balıq əskik saymışdır? Məsələmiz 3 planlı məsələdir. İlk öncə tapaq ki, Arzu neçə xırda balıq saymışdır. Sualımızı qeyd edərək neçə xırda balıq saymışdır? Gördüyümüz kimi 4 9 böyük balıq sayıb, bundan 7 dəfə çox deyir. 7 dəfə çox dedikdə vurma əməlindən istifadə edirik. Yəni 9u vururuq 7-yə, alınır 63 balıq. Deməli 63 xırda balıq sayıb. 2-ci sualımız artıq olacaq ki, Arzu cəmi neçə balıq sayıb? Elementar səhv oldu burda, Arzu kiçikləm düşüb düzəliş edək. İndi 63 xırda balıqdır. Bu 9 da böyük balıq 63 + 9 cəmi 72 balıq sayıb. 3-cü sualımız artıq. Kitabdakı sualdır. Arzu neçə balıq əskik saymışdır? Akvarma baxan işçi 100 balıq olduğunu söyləyir. Arzu isə 72 balıq sayıb. Deməli, əskik balıqların sayı tapmaq üçün biz 100-dən 72-ni çıxırıq. Nəticədə isə 28 balıq əskik saydığını görərik. Beləcə 4-cü tapşırığı da həll etmiş olduq. Keçək 5-ci tapşırığa. Damalı şərfin üzərində uzunluğuna 7, eninə isə 4 dama var. Məsələ A və B bəndindən ibarətdir. A bəndində şərfdə cəmi neçə dama olduğu soruşur. B bəndində şərf uzun u boyu hər zərgədə bir sarı, bir qara dama ilə bəzədilmişsə, onun üzərində neçə sarı dama var? Bunu isə şəkil çəkməklə həll edəcəyik. A bəndindən başlayaq. Uzunluğuna 7 damadır, eninə 4 damadır. Yəni ümumi 7 vurdu 4 28 dama var. B bəndini həll etmək üçün artıq biz çəkilmiş hazır şəkildən istifadə edəcəyik. Şəkli biz artıq çəkmişik. Siz də dəftərlərinizdə bizim çəkdiyimizə uyğun olaraq bax göründüyü kimi şəkli çəkə bilərsiniz. Bir sarı, bir qara olmaqla damaları rəngləmişik. İndi isə baxaq. Sayaq bir cərgədə 4 dənə sarı dama var. Ümumi isə 4 cərgə olduğu üçün biz bu zaman 4-ü vuraq 4-ə, görərik ki, ümumi 16 sarı dama var. Aha. Beləcə bu tapşırığın da izahını vermiş olduq. Keti 6-cı tapşırığa. 6-cı tapşırıqda: Mağaza telefon aparatlarını 28 manata alıb 35 manata satır. Gün ərzində 7 telefon aparatı satılarsa, mağaza nəçə manat gəlir əldə edər? Məsələmiz yenidən iki planlı məsələdir. 1-ci planda tapaq ki, mağaza 1 telefondan neçə manat gəlir əldə edir. Aha, mağaza aparatı alır. 28 manata satır 35 manata. 28-dən 35-i çıxsaq 7 manat gəlir əldə etdiyini görərik. İkinci sual artıq kitabdakı sualdır. Mağaza neçə manat gəlir əldə edər? Bir aparatdan 7 manat gəlir əldə edirsə, 7 aparatdan artıq əldə edilən gəliri tapmaq üçün 7-ni vurarıq 7-yə. Deməli 49 manat gəlir əldə etmiş olarlar. Keçək 7-ci tapşırığa. 7-ci tapşırıqda Hər birində bərabər sayıda olmaqla 3 gül dəstəsində 21 gül var. A bəndində 5 belə dəstədə, B bəndində 7 belə dəstədə neçə gül var? Bunu soruşur, cədvəldə tamamlamağımızı istəyir. 1 3 dəstədə 21 gül varsa, 21-i 3-ə bölüb 1 dəstədə 7 gül olduğunu görərik. Deməli, cədvəlimizdə 1 dəstədəki gül hissələrinə 7 yazacağıq. İndi artıq bizdən 1-ci Ümumi 3 dəstə var idi. Ona görə də cədvəlimizin birinci sütununda 3 dəst olduğu yazırıq, cəmi isə 21 gül idi. İkincidə yenidən bir dəstədə 7 gül var, artıq bizdən 5 dəstəni soruşur. Bunun üçün biz 7-ni vurarıq 5-ə. 5 beş dəstədə artıq 35 gül olduğunu görərik. Deməli cədvəlin üçüncü sütununa 35 yazırıq. Digərində isə yenidən bir dəstədə 7 güldü. 7 dəstədə olan gülü soruşduğu üçün ikinciyə damağa 7 yazırıq və 7 dəstədəki gülü tapmaq üçün 7-ni 7-yə vurub 49 gül olduğunu görərik. Deməli 3-cü xana isə artıq 49 yazıb cədvəli tamamlamış olaraq. Keçək 8-ci tapşırığa. Vurma əməllərini nümunə oyunu olaraq yerinə yetirin. Gördüyümüz kimi bizdə 7-ni 8-ə vurmaq üçün 7-ni 3 4 olaraq 3 4 cəmi kimi parçalayıb və cəminin ədədə vurulma qaydasından istifadə edib. 3-ü 8-ə vurub, 4-ü 8-ə vurub alınan nəticələri toplayıb. Eynisə odan istifadə edərək biz də 9 vur 7 misalını hesablayaq. 9-u istənilən formada parçalaya bilərsiz. 5+4 kimi, 6+3 kimi, 2+7 kimi fərqi yoxdur. Biz e, 9-u 6 ilə 3 kimi parçalayaq. Aha. 6+3 kimi parçalasaq, alınır 6*7 + 3*7. Və biz də bu hasillərin nəticəsini alt hissəsində qeyd etsək, 6*7-miz alınır 42, 3*7-miz alınır 21. Sonra isə alınan bu nəticələrimizi toplayıb ümumi nəticənin 63 olduğunu qeyd edə bilərik. Keçək digər misala, digər misalda eyni sona hələdəcəyik. 8 vur 6-nı hesablamaq üçün 8-i yenidən biz parçalayaq. 8-i siz də istədiyiniz kimi 4+4 kimi parçalaya bilərsiz, 5+3 kimi parçalaya bilərsiz, 6+2 kimi parçalaya bilərsiz. Biz elə 6+2 kimi parçalayıb yenidən cəmin ədədə vurulma qaydasından istifadə edirik. Olur 6*6+2*6. Yenidən hasillərin nəticəsini alt hissəsində qeyd edək. 6 x 6 alınır 36. 2 x 6 alınır 12. Və 36 ilə 12-ni toplayıb ümumi nəticəmizin 48 olduğunu qeyd edirik. Bir digər misalda 10 vurulsun 7-ni hesablayaq. Yenidən onu siz necə istəsəz parçalaya bilərsiniz. 5+5 kimi, 7+3 kimi, 6+4 kimi, 8+2 kimi. Sizə necə rahatdsa elə toplaya bilərsiniz. Biz 6 ilə 4 kimi parçalayırıq. Yenə eyni şəkildə olur. 6*7 + 4*7. Yenə eyni qayda ilə davam edək. Hasillərin nəticəsini 6 hissəsində qeyd edək. Yəni 6 vur 7-nin nəticəsi 42 alınır. 6 də sədə 42-ni qeyd edirik. 4 vur 7 28 alınır. 28-i də qeyd edirik və alınan iki hasili topladıqda ümumi nəticəmiz 70 olar. Yerdə qalan misalları artıq şagirdlərimiz özləri də bu nümunəyə uyğun həll edə bilərlər. Növbəti videolarımızda yeni dərslərimizin izahı olacaq. Kanalımızı izləməkdə qalın.